93-cü ildə doğulub, 2020-ci ildə şəhidlik, 20-ci ildə şəhidlik zirvəsinə ucalıb. Demək, neçə yaş? 27 yaşında rəhmət edib. Ailənin də tək evladı olub. Əslənmək çaranlıdır. Allah heç bir yadgarda qalmasın. Allah rəhmət eləsin, Allah bu dünyasını yadgarı qalmayıb. Tək evladını deyilir. Başınız sağ olsun, anam. Allah o dünyasını versin, Allah ruhunu şad eləsin. Dedirəm, ağır bir dərddir. Ata, ana üçün övlad istisi çəkilməz bir dərddir. Təsəllimiz isə onun şəhidlik zirvəsinin olmasıdır. Və biz elə, bax, bugün indi burada bir şəhidləri ziyarət edirik. Həm də qəlbimizdə bir qələbə zəfər sevinci var. Düşünürük ki, sabahları Ali Baş Komandan hərbi paradı Xankəndində qəbul edəcək. Bir daha Azərbaycan bayrağı orada dalğalanacaq. Azərbaycanın da hərbiçiləri orada yeriyəcəklər. Xankəndi də Azərbaycandır. Çövüldü bu günündəmiz bərpa olacaq. Və onu bərpa edən, onun üçün canlı da verən baş leytenant Abdullahzadə Həsənağadır və burada yatan bizim şəhidlərimizdir.